Azərbaycan əhalisinin 50%-dən çoxunu qadınlar təşkil edir. Bu baxımdan onların məşğulluğunun inkişaf məsələsinə xüsusi diqqət yetirilir. Hazırda ölkədəki sahibkarların 30%-ə yaxını qadınlardan ibarətdir. Buna baxmayaraq, onların əməyindən geniş istifadə olunan aqrar sektorda biznes imkanlarının genişləndirilməsinə ehtiyac var. Artıq bu istiqamətdə inkişaf yönümlü addımların atılmasına başlanılıb. Biz qadın fermerləri sadəcə torpaqda işləyən deyil, eyni zamanda imalatda da görmək istəyirik. Baxın, indi Azərbaycanda bilirsiniz, kiçik orta boy imalat agentliyi, imalatçılarla ilgilenen bir agentlik kuruldu. Onlar da bu cür küçük orta boy imalatçıları desteklemek isterler. Biz de isterik ki kadınlar, fermer kadınlar sadece mahsulü üretip kalmasın, bundan daha katma değerli ürünler elde etsin. Regionlarda qadınların məşğulluğunun təmin olunduğu ən böyük sahə məhz kənd təsərrüfatıdır. Bu sektor geniş imkanlara malik olsa da, bəzi resursların əlçatanlığının zəif olması bu sahədə qadınların inkişafını ləngidir. Bu səbəbdən qadın fermerlər üçün həmin resurslardan istifadəni asanlaşdırmaq aqrar siyasətin mühüm istiqamətlərindən birinə çevrilib. Məsələnin həllində təkcə dövlət deyil, həm də beynəlxalq təşkilatlar maraqlıdır. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı və Dövlət Aqrar Ticarət Şirkəti bu istiqamətdə görülən işlərin miqyasını genişləndirəcək. AFAQ, Azərbaycanın müxtəlif regionlarında yaşayan, kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olan qadınlara dəstək olaraq, onların müvafiq sahə üzrə aktivliyinin artırılmasına və sosial rifahının yaxşılaşdırılmasına istiqamətlənib. Layihə çərçivəsində qadın fermerlər üçün biznesin planlaşdırılması, liderlik, idarə etmə, marketing, maliyyə savadlığı və aqrar sahə ilə bağlı bacarıqların artırılması məqsədi ilə təlimlər keçiriləcək. Dövlət Aqrar Ticarət Şirkəti AFAQ layihəsində iştirak edəcək qadınları marketing, logistika və anbar dəstəyi ilə təmin edəcək. Proqram çərçivəsində biz həmçinin müxtəlif sahələrdə olan mütəxəssisləri, yəni yerli və xarici mütəxəssisləri dəvət edəcək. Bunlar istər qida təhlükəsizliyi sahəsində, istər maliyyə sektorunda fəaliyyət göstərən ekspertlərdir. Çünki uğurlu istehsal və satışı təşkil etmək üçün bu məhsulun istehsal zamanı qida təhlükəsizlik qaydalarının riayət edilməsi, aqronom, heyvandarlıq sahəsində fəaliyyət göstərən ekspertlərlə sıx əməkdaşlıq çox önəmlidir. Bu proqramın gələcəkdəki aqrar sahibkarların düzgün şəkildə formalaşdırılmasına dəstək göstərəcəkdir. Layihə 2 il davam edəcək. Bu müddət ərzində kollektiv istehsal prosesləri üçün, pilot fəaliyyətlərin həyata keçirilməsi üçün kiçik istehsal müəssisələri və istixanalar yaradılacaq. Proqramın əhatə dairəsini genişləndirmək məqsədi ilə onun icrasında Dövlət Aqrar İnkişaf Mərkəzləri, yerli icra orqanları, qeyri-hökumət təşkilatları və fermer assosiasiyaları da iştirak edəcək. Bununla da regionlardakı qadın fermerlər informasiya, məsləhət xidmətləri və təlimlərdən yararlana biləcək. Kəndlərdə aparıcı qüvvə kənd təsərrüfatında qadınlardır və qadınlara böyük dəstəkdir belə bir layihələrin sayının artıq olması, belə layihələrin fəaliyyət göstərməsi. Kənd Qadınları Assosiasiyası ölkənin müxtəlif rayonlarında 500 qadını birləşdirən 40 qadın qrupu ilə işləyir. Və mən çox böyük sevinçlə bugün bildirmək istəyirəm ki, kəndlərimizdə 500 qadın AFAQ layihəsinin yolunu gözləyir. Qadınlarımız pambıqçılıq, baramaçılıq, üzümçülük, taxılçılıq, müxtəlif sahələrdə kiçik bizneslərlə məşğul olurlar. Və onlara çox lazımdır ki, belə bir sambalı layihə ölkədə həyata keçirilsin ki, onlar öz kiçik bizneslərini böyüdərək daha orta bizneslərə keçsinlər. Layihə həm də biznes imkanlarını genişləndirmək istəyən fermer qadınlar üçün əməkdaşlıq və tərəfdaşlıq əlaqələrinin qurulması üçün əlverişli mühit yaradacaq. Belə ki, ölkənin müxtəlif regionlarında aqrar sektorun fərqli sahələri ilə məşğul olan fermer qadınlar vahid platformada birləşə biləcək. Artıq fəaliyyətə başlayan afaq.az saytında qeydiyyatdan keçən hər bir fermer qadın aqrar sahədə uğurlu biznes qurmağın yollarını öyrənməklə yanaşı təcrübəsini bölüşmək imkanı əldə edir. Bu platforma sayt, yəni elektron səhifə və mobil versiyadan ibarət olacaqdır. afaq.az domeyni ilə fəaliyyət göstərəcəkdir. Bu saytda artıq müxtəlif uğurlu hekayələrin paylaşılması, xüsusi təlim proqramları istər video, istər elektron formatda paylaşılması olacaqdır. Bununla yanaşı olaraq bu sahədə fəaliyyəti olan xanımlar özləri barədə məlumatlarını burada qeyd edə biləcəklər. Qeydiyyatı bu saytla başlayacaq.
vasitəsilə qeydiyyatdan keçə biləcəklər. Həmçində sayt aqrar fəallığı olan Azərbaycan qadınlarının məhsullarının tanıtımı və satışının təşkili üçün də önəmli bir kanal olacaq. AFAQ layihəsi BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı ilə Azərbaycan hökuməti arasında imzalanan tərəfdaşlıq proqramı çərçivəsində icra olunacaq.